İyunun 7'sinde Bakı'da Vapşoron Yarımadası'nda hava şəraitinin değişken bulunduğu olacağı, ara bir tutulacağı əsasən yağmursuz keçeceği gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata göre mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 24-28. Bakı'da gecə 18-20, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civestonundan 761 mm civestonuna yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Tibbi meteoroloji proqnozu əsasən iyunun 7-sində Vapşoron Yarımadası'nda meteoroloji amilləri mülayim tərəddüdü gözlənilir ki, bu da meteo əsas insanlar üçün əsasən əlverişlidir. Daha ətraflı oxazın təqdim etdiyi növbəti materialda.